Xidmət səviyyəmizi artırmaq məqsədi ilə Neyron Tibb Mərkəzini genişləndirdik və Neyron Rehabilitasiya Mərkəzini sizin xidmətinizə təhvil verdik. Neyron Rehabilitasiya Mərkəzimizdə psixoloq xidməti, logoped xidməti, duyu bütünləmə mütəxəssisi və fizioterapiya və rehabilitasiya xidmətlərimiz fəaliyyətə başlayıb. Psixoloqumuz uşaqlarda yaranan əqli ləngimələrlə, autistik spektr pozuntusu, uşaqlarda kəkələmə, tik, Tourette sindromu, davranış pozuntuları, ailədə yaranan müəyyən münaqişələr nəticəsində uşaqlarda yaranan problemlər və digər psixoloji xidmətlərlə məşğuldur. Duyu bütünləmə mütəxəssisimiz də həmçinin psixonevroloji problemli olan uşaqlarda duyu bütünləmə üzrə təlimlərlə məşğuldur. Fizioterapiya və müalicəvi bədən tərbiyəsi rehabilitasiyada uşaqlarda yaranan yer işdə, oturmada yaranan qüsurlar, skalyoz, kifoz kimi problemlərlə məşğuldur.